Gurd lakabı ile tanınan rapper Ferid Eminov nişanlanıp, publika az haber verir ki, rapper tanınmış şahmatçı Şehriyar Məmmədyarovun baldızı Leyla Məmmədova ile nişanlanıp, nişan mərasimi evde baş tutup. Məlumat üçün bildirək ki, bir dəfə evli olan rapper sevgilisiyle münasibətlərini payız aylarında elan edib. Qurd əvvəllər verdiği açıqlamasında həyat yoldaşından ayrılmağına səbəb kimi xəyanət etdiyini göstərmişdi. Onun ilk nikahdan iki övladı var.